Salam, hər vaxtınız xeyir. Bugün fərqliyi sevən xanımlar üçün belə bir gözəl rəngdə kaşmir palto haqqında daha ətraflı danışmaq istəyirik. Özəl həssaslıqla işlənmiş material dəri ilə təmasda yumşaq və isti bir hiss yaradır. Geyim bədən üzərində tam oturuşlu deyil, düz kəsimlidir. İçəridən əlavə olunmuş düymələr modelin üzərinizdə olduğu kimi görünməyinə köməklik edəcək. Hər birimizin bildiyi bir gerçək vardır ki, klasik geyimlər insana bir diskomfortluq verir. Dizayner bunu nəzərə alaraq, qolaltı biçimdə romb şəkilli kəsimdən istifadə etmişdir ki, bu da sizin rahat hərəkət etməyinizə məhdudiyyət qoymayacaq. Modernlik prizmasından çevrilən retro üslub hüdudsuzdur. Sizə zərif sonsuzluq verəcək. Bütün bunlar retro üslublu bir paltarın aktuallığını təmin edir. Gizli ciblər geyimin istifadəsində və görüntüsündə özəl fərq yaradır.